Yeni mövsüm hazırlıqlarını devam etdirən Qarabağ növbəti yoxlama oyunu keçirib. Ağdam klubu Avstriyada Çexiya təmsilçisi Viktoriya Pilsenlə qarşılaşıb. Oyuna daha fəal başlayan Qarabağ futbolçuları 22-ci dəqiqədə hesabı açıblar. Leandro Andrade fərqlənib. Fasilə ləfəsində Cabo Verde yarı müdafiəçi özünün və komandasının ikinci qolunu vurub. İlk hissə təmsilçimizin 2-0 hesabı üstünlüyü ilə ikmalaşıb. İkinci yarının əvvəlində Viktoriya futbolçuları fərqi minimum endiriblər. Kristof Kabungo diqqət mərkəzinə düşüb. Lakin çexlərin bunun artığına gücləri çatmayıb. Qarabağ Viktoriya 2-0. Xatırladaq ki, Qarabağ ilk yoxlama oyununda Almanya klubu Kaiserslautern'a 1-3 hesabı ilə məğlub olmuşdu.